qanun layihəsi ortaya çıxır. Niyə? Bu erməni lobisinin əməlidir, bəs kimin əməlidir? Və yaxud ikinci bir misal. Biz ki, son dövrlər Azərbaycanda insan hüquqları ilə bağlı, ümumiyyətlə, ümumi belə deyək, beynəlxalq partnyorlarımızı da narahat edən bir çox məsələlərlə bağlı çox cəsarətli addımlar atıldı. Məhkəmə tərəfindən deyək ki, Arif Əliyev və Yunusların azad olunması, bir sıra qeyri-hökumət təşkilatlarının dondurulmuş hesablarının, bank hesablarının açılması, əfvlə bağlı dediyimiz kimi müəyyən artıq icrasdan həyata keçirilməsi. Belə bir dövrdə Simit belə bir təşəbbüsün çıxış edir. Məqsəd nədir? Məqsəd bunun ibarətdir ki, Azərbaycanın bugün daxildə əldə etdiyi bu diyaloq mühitini, bu diyaloq çərçivəsini zədələmək, Azərbaycanın bugün insan hüquqlarına bağlı atdığı addımları kölgə altına salmaq. Bu ikinci məsələ. Üçüncü məsələ, sual onun səhəsində baxırsan, bugün 40-dan çox radikal dini qruplaşmanın üzvlərini bu siyasi məhbus kimi təqdim edir. Sual olunur, həmin Chris Smith və həmin ABŞ bugün İslam radikalizmindən, IŞİD-lə bağlı dünyada mübarizə aparır. Necə ola bilər ki, bugün Azərbaycanda konstitusion hakimiyyətin dəyişdirilməsini, konstitusion quruluşun dəyişdirilməsini və burada şəriət üsul idarəsinin yaratmasını açıq şəkildə bəyan edən şəxsləri bundan müdafiə edirlər. Yaxşı, bunların ədalətli hardadır? Ağabeyim, siz bayaqdan suallar verirsiniz. Çox təəssüflər ki, bu sualları Amerika rəsmisi kimi cavablandıra bilmərəm. Bundan əlavə bildirir ki, dövlət katibi John Kerry də bu prosesə hansı formada təsir eləyir. Bəli. Düzdürmü? Buna hamısına bəli deyirik və sonra deyirik ki, onlar bizə heç nə edə bilməz. Amerikan dövlət katibi, erməni lobisi və erməni lobisinin kongresdə də kifayət qədər gücü var. Biz niyə bunu belə, çox belə yana yanaşırıq? Mən sizə deyirəm, ABŞ bizim üçün strateji tərəfdaşdır. Biz ABŞ-da heç bir halda münasibətlərimizin körlənməsində nə keçmişdə, nə indi, nə gələcəkdə maraqlı olmamışıq. ABŞ üçün biz bilirsiniz ki, keçənlərdə biz kifayət qədər, necə deyərlər, ciddi jestlər etmişik. Bu təhlükəsizlik baxımından kifayət qədər misallarımız var. Enerji baxımından, Əfqanistanda, İraqda həyətə keçirilən antiterror əməliyyatından Azərbaycan işləki və yaxı və s. Əlbəttə, biz başa düşürük ki, biz ABŞ-dan istənilən halda öz milli maraqlarımız çərçivəsində münasibətlərimiz qurmalıdır. Amma bütün hamı da bilməlidir ki, Azərbaycan müstəqil dövlətdir. Azərbaycan öz maraqları var. Azərbaycan bugün hər hansı bir bloka qoşulmamaqda sərbəstdir. Və bu açıq danışaq. ABŞ bir tərəfdən deyək ki, müəyyən baskılar edir bizə. Deyək, Rusiya bir tərəfdən öz istəklərini həyata keçirməyə tələb edir. İran və digər başqa-başqa ölkələr. Bugün Azərbaycanın uğuru və Cənab Prezidentin həyata keçirdiyi xarici və daxili siyasət uğurudur ki, məhz bütün bu geosiyasi təratumlardan ölkənin sağ-salamat çıxarda bilir. Ölkənin milli maraqlarını bəli, tam şəkildə qoruya bilir. O ki, qaldırsın, sualı siz deməsi, niyə bu hallar baş verir? Yox, John Kerry kimi dövlət katibi, erməni lobisi bu cür prosesə əl qoyub, amma biz deyirik ki, çox mənasız bir şeydir və heç bir şey olmayacaq. Amma kifayət qədər ciddi qüvvət axı. Birinci, bizim əlimizdə hər hansı bir məlumat yox ki, John Kerry məhz Christopher Smith-dən bir yerdə belə bir qanun layihəsinin hazırlanması iştirak edibdir. Məndə şəxsən belə bir məlumat yoxdur. Əlbəttə, siz deyə bilərsiniz, John Kerry də erməni yönümlüdür, erməni təsir. Bu, əlbəttə, bu üzücü bir haldır. Amma istənilən halda mən şəxsən hesab edirəm ki, bu hətta Helsinki komissiyası tərəfindən də irəli sürülən bir sənəd deyil. Bu, Helsinki komissiyasının həmsədirlərindən biri olan və üzvü olan Christopher Smith-in təşəbbüsündən irəli sürülən bir sənəddir. Bu, indi göndərilib alt komitəyə təsəvvü edin. Alt komitədən sonra əsas komitədə bu baxılacaq, əsas komitədən sonra müəyyən ara-ara strukturda buna baxmalıdır və nəhayət kongresə müzakirə çıxarmalıdır. Ona görə də biz güman edirik və inanırıq ki, ABŞ-ın siyasi establishmenti, ABŞ-ın qanunverici orqan nümayəndələri müdrik rəqab edəcəklər, bunu rədd edəcəklər. Çünki bu birbaşa ABŞ-ın milli maraqlarına zərbədir. Təsəvvür edən ki, həmin qərar layihəsi qəbul olunmasa qanun layihəsi, Azərbaycan ABŞ arasında bütün münasibətlər dondurulur. Və belə bir təxribata, belə bir avanturiya ABŞ gedə bilməz. Çünki Azərbaycan bugün bölgə üçün ABŞ üçün çox mühüm bir tərəfdaşdır. Azərbaycan bugün Avropanı, qərbi alternativ enerji ilə təmin edən tək ölkədir. Necə ola bilər ki, ABŞ-ın, necə deyərlər, qərar verən şəxslər, yaxud da siyasətçilər belə bir avanturist addıma keçsin. Ona görə biz buna arxayındıq və ABŞ-ın müdrik qərar qəbul edəcəyinə biz
əminlik və yenə deyirəm, heç bir halda bunu mən demirəm, hələ bunun hüquqi siyasi baxımından nə qədər əsassız olduğunu, nə qədər böyükdən və yanlış xarakter olduğunu mən demirəm. Azər, mən qorxudan bilirsiniz nədir? Bu addımdan sonra 907-ci düzəlişin yenidən aktivləşməsi söhbətinin ortaya çıxması, bu təhlükənin nə qədər real hesab eləyə var? Bilirsiniz, istənilən halda bu xoş hal deyil, bunu mən qəbul edirəm. İstənilən halda bugün Azərbaycanın adının hallanması, Azərbaycanla bağlı sanksiyaların gündəmə gətirilməsi xoş hal deyil. Və mən sizə bəyər başdan deyim ki, mən bugün bəzi rəsmilərlə bu məsələ müzakirə etdim. Burada bugün suistifadə halları da var. Hətta mətbuat bunu çox geniş şəkildə şişirdir, şok bir hadisə kimi təqdim edir. Hətta təkcə Azərbaycan mətbuat deyil, xarici mətbuatdır. Mən əminəm ki, bundan suistifadə edəcək. Məsələn, məqsəd nədən ibarətdir? Artıq fürsət düşmüşkən, ermənilərin istədiyi budur, erməni lobisi istədiyi budur, Azərbaycanla qərbin arasını açmaq, qərbi münasibətlərini korlamaq. Demək, bundan yaxşı fürsət ola bilməz. Ona görə biz bunu əlbəttə ki, xoş bir hadisə kimi qəbul etmirik. Ona görə də düşünürəm ki, ABŞ-ın rəsmiləri, həm konqresimin, həm kongres səviyyəsi, həm senat səviyyəsi, həm də rəsmi Vaşinqton səviyyəsində buna münasibət bildirməlidirlər. Və bunun Azərbaycan üçün qəbul odunmaz olduğunu deməlidirlər və bildirməlidirlər ki, bu sadəcə olaraq bir nəfərin təşəbbüsü, bunun heç bir halda ABŞ-ın rəsmi siyasəti ilə əlaqəsi yoxdur. Biz onu gözləyirik ABŞ tərəfindən. Azər müəllim, bunun üçün Bakıda oturub Amerikanı söymək, tənqid eləmək, təqdir eləmək əvəzinə Amerikada qabaqlayıcı addımlar atmaq olarmı? Yəhədi lobisinə çox ciddi münasibətlərimiz var, Türk lobisinə çox ciddi münasibətlərimiz var. Bəlkə bu tənqid eləməyi, qəzet səhifələrində söyməyi bir kənara qoyub, konkret fəaliyyəti ki, çək? Biz heç vaxt heç kimi nə təqdir edirik, nə söyürük, bizim leksikonda belə şeylər yoxdur. Biz mədəni şəkildə çox diplomatik qaydalarına. Mədəni şəkildə tənqid eləməyə gələk, biz Amerika'da o işlərə başlayaq. Amma bəlisin dediniz məsələyə gəlir, biz heç vaxt söymürük, təqdir etmirik. Biz öz münasibətimizi bildiririk və maraqlarımızı qoruyuruq. Amma əlbəttə sizlə razıyam ki, istənilən halda biz ABŞ-la bu məsələni geniş şəkildə müzakirə etməliyik. Niyə bu hal ümumiyyətlə ortağa çıxmalıdır? Və sizlə razıyam ki, həm Konqreslə, həm senatla, həm ayrı-ayrı dövlət departamenti ilə, katibliyi ilə biz bu məsələni müzakirə etməliyik. Çünki bu heç bir halda qəbul olunan bir hal deyil. Bu, ümumiyyətlə, yenidən xoş bir hadisə deyildir. Bunun həyata keçirməsi, ümumiyyətlə, qanunun qəbul olunmasının şansı sıfıra bərabər olsa da belə, bu, bugün Azərbaycan ABŞ münasibətlərinə hesab edirəm, kölgə salır. Bunu zədələyir. Bu, bizim indiki əməkdaşlığımız ruhuna tamamilə ziddir. Ona görə də əlbəttə biz bundan narahat olduq. Mən bugün hesab edirəm ki, yəqin ki, yeni ildən sonra mən təklif edirəm ki, Azərbaycanın bir nümayəndə heyəti, Milli Məclisin üzvlərinin ibarət nümayəndə heyəti ABŞ-a getməlidir. Konqresin müzakirə aparmalıdır. Ümumiyyətlə, mən tərəfdarıyam ki, ABŞ-dan olan bizim həmkarlarımızla, Azərbaycanın həmkarlarının bir dialoqu yaransın, bir dəyərli masala keçirilsin. Biz heç olmasa ildə bir dəfə bir araya gəlib, hər iki ölkəni narahat edən, düşündürən məsələləri səmimi şəkildə dialoq forması müzakirə etməliyik. Bizim saniyələrdən vaxtımız qaldı. Mən istəyərdim qayıdaq mövzumuzun əvvəlinə. Bu fərman əsasında təxminən nə qədər məhbus azadlığa çıxa biləcək? Mən hesab edirəm ki, bu fərmanın nəticəsində çoxlu sayda Azərbaycan ailəsi sevinəcəkdir. Çoxlu sayda Azərbaycan vətəndaşı. Deyəsən, əf fərmanına görə ən çox 100-ə məhbus olmuşdur. Yox, elə bir maksimum və minimum hədd yoxdur. İsi nətərdir, mən sizə səhvimi deyim. Nə qədər müraciət daxil olubsa, o qədər müraciətlərə baxılır. Heç bir müraciət kənarda qalmır. İndi o müraciətlərin içərisində nə qədər də müsbət rəy verilirsə və bu təqdim olunursa, bu tövsiyə xarakteri yenidən sənə təqdim olsa, artıq cənab prezident özü qərar verəcək. Çox sağ ol. Bir daha xatırladım ki, studiyamızın qonağı Millət Vəkili Azay Quliyev idi.